Qubadakı meyvəkçilik və çayçılıq elmi tədqiqat institutu ilk 3 il ərzində illik tink istehsalını 2 milyon ədədə çatdırmağı hədəfləyib. Bununla da yaxın gələcəkdə xaricdən tink ithalının qarşısı böyük ölçüdə alınacaq. İnstitutda yaradılan biotexnologiya laboratoriyasında bu istiqamətdə böyük uğurlar əldə olunub. Qubadakı Meyvəçilik və Çayçılıq Elmi Tədqiqat İnstitutunda yaradılan biotexnologiya laboratoriyası ölkəmizdə meyvəçiliyin inkişafı üçün mühüm əhəmiyyətə malikdir. Laboratoriyadakı iqlim otağında mikrokronal çoxaltma üsulu tətbiq etməklə müxtəlif bitkilər yetişdirilir. Bu üsulla sortun xüsusiyyətlərini özündə daşıyan çox miqdarda eyni bitkilərin alınması mümkündür. Sort mənsubiyyəti təsdiq olunmuş bitkilər seçilir ki, bu da sahədə seçdiyimiz bitkidən eksplantın alınması ilə başlayır. Sahədən sağlam bitki əldə etdikdən sonra eksplantın alınması prosesi başlayır. Əldə etdiyimiz yaşıl pöhrənin üzərindəki yarpaqlar təmizlənir ki, bitkinin tərkibində olan su burada itib onu qurutmasın. Və burada gördüyümüz eksplantın hər biri üzərində bir toxum olmaqla kəsilir və əldə etdiyimiz yüzlərlə belə eksplant artıq laboratoriya şəraitində sterilizasiya mərhələsinə hazır şəkildə olmuş olur. Mikrokronal üsulla çoxaldılmada bitkinin hissəciklərində ilk cücərtilər 21 gündən sonra bəlli olur. Təkrar-təkrar çoxaltma nəticəsində lazım olan sayda bitki əldə edilir. Həmin bitkilər isə köklənmə mərhələsinə qədəm qoyur. Bu bitkimiz çoxaltım mərhələsində olan bitkimizdir. Bunlar adından da görsəndiyi kimi bitkilərimiz çoxaldılıq və biz bu bitkiləri təkrar-təkrar çoxaldırıq. İstənilən sayda bitki əldə etdikdən sonra bu bitkiləri köklənmə mərhələsinə köçürdürük. Köklənmə mərhələsində bitkilər fərqli qida mühitində bəslənilir. Bu mühitlərdə hər bir bitkinin özünə uyğun fərqli mikroelementlər mövcuddur. Bir tumurcuqdan biotexnologiya laboratoriyasında 105-107 yeni bitki əldə etmək mümkündür. Adaptasiya dövrünü başa vuran sağlam və virusa davamlı bitkilər sahələrə köçürülür. Köklənmə mərhələsində bitkilər fərqli qida mühitinə köçürülür. Qida mühitinin rəngindən də məlum olduğu kimi burada fərqli mikroelementlər var. Qida mühitinə əkilmiş bitkilər 21 gün gözləndikdən sonra artıq onlarda köklərində pişkinləşmə əmələ gəlir ki, bu da köklənmə mərhələsinin başladığını bizə göstərir. Bu köklər hansı ki 1,5-2 cm-ə qədər çatdıqdan sonra onlar artıq növbəti mərhələmizə, yəni adaptasiya mərhələsinin ilkin prosesinə hazır olmuş olur. İnstitutda qarşıya qoyulan məqsəd ilk 3 il ərzində illik tinq istehsalını 2 milyon ədədə çatdırmaqdır. Bu da xaricdən tinq ithalının qarşısını böyük ölçüdə alacaq. Elmar Əbülfətoğlu, Elmar Nəbiyev, Quba.